Cənubi Koreyanın paytaxtı, Suyel şəhərinin miri Pak Won Sun'un ölümündən əvvəl yazdığı məktubun mətni dərc olunub. Bu barədə yerli Yonhap agentliyi məlumat yayıb. Mir məktubunda ölümünə görə xalqından və ailəsindən üzr istəyərək, meydi kremasiya olunandan sonra külünü valideynlərinin məzarı üstünə səpməyi vəsiyyət edib. Qeyd edək ki, ötən gün Suel şəhərinin meri itkin düşmüşdü. Hüquq mühafizə orqanlarının apardığı axtarışlar nəticəsində 64 yaşlı Pak Won Sun'un meydi paytaxtın yaxınlığında yerləşən meşə zolağında tapılmışdı. Cəsədin üzərində zorakılıq əlamətləri aşkar olunmayıb.